Salam dostlar, mən Səməd Ağayev və siz Kinobazı izləyirsiniz. Bu gün mən sizə Arif V216, Bəxt Üzüyü 2, onun ünvanı və ikinci güllə filmi haqqında danışacağım, amma ondan öncə tərəfdaşımız haqqında məlumat verəcəm. Hazırda Şəmsi Bədəlbəyli küçəsindəyəm. Heydər Əliyev Sarayına Mərkəzi Bankın yanında yerləşir və Bakı Musiqi Akademiyasının yaxınlığında. Geek Az mağazasına gələ bilərsiniz, geek.az saytına girə bilərsiniz. Buradan hədiyə ala bilərsiniz, kiməsə və yaxud da sadəcə özünüz üçün nəsə ala bilərsiniz. Amma nəsə alanda fevral ayının sonuna qədər Kinobaz promo kodunu verin. Yəni deyin ki, siz Kinobazın izləyicisisiniz və alacağınız hər bir məhsula 10% endirim əldə edəcəksiniz. Geek.az. İzləyicilərimdən üzr istəyirəm ki, ənənəvi formada çəkilişi eləmirəm müəyyən səbəblərdən. Amma ən azından izlədiyim filmlər haqqında fikirlərimi sizlərlə bölüşəcəm. Başlayaq Bəxt Üzüyü 2 filmindən. Bu filmdə hadisələr Bəxt Üzüyü filmindən 27 il sonra cərəyan edir və burada müəyyən personajlar yenidir, müəyyən personajlarsa ilk filmdə olan personajlardır. Əlbəttə ki, bu filmdə də bəyəndiyim və bəyənmədiyim nüanslar oldu. İlk növbədə qeyd edim ki, bəyənmədiyim nüanslar filmdə çoxlu ağ rəngin olması idi. Ümumiyyətlə, filmin çəkildiyi bağ evi və bağ evinin içində çoxlu divarların ağ rəngdə olması və bu ağ rəngin müəyyən səhnələrdə və uzun çəkən səhnələrdə soxulması gözü yorurdu. Bunu bəyənmədim filmdə. Filmin yumor hissəsi əsasən 18 plus mövzular üzərində qurulmuşdu. Bəxt Üzüyü 2 filmində Moşunun danışıqları mənə görə artıq yorucu idi. Baxmayaraq ki, Bəxt Üzüyü filmində bu belə deyildi. Mən həm də Bəxt Üzüyü 2 filmində səsi bəyənmədim. Filmi ola bilsin ilk dəfə izlədiyimi öyrək kinoteatrda hər hansısa bir problemlər var idi səslə bağlı, ola bilsin, yəni bu ehtimal verirəm. Hər halda istərdim ki, Bəxt Üzüyü 2 filmini izləyən şəxslər də filmdəki səslərlə bağlı fikirlərini bu videonun rəylər bölməsində bölüşsünlər. Yəni ola bilsin ki, biz filmi izləyəndə səslərdə bu problemlər olub, amma siz kinoteatrda izləmişsiniz və bu problemləri görməmişsiniz. Filmdə bir neçə yerdə səhnələr xoşuma gəlmədi ki, çox uzun çəkir. Məsəl üçün, Rasimin əl arabasında həyatda oturduğu səhnə çox uzun çəkdi. Və yaxud da yenə də ağ rənglərə qayıdıram. Rasimin qızının adaxlısının evə gəldiyi vaxt olan səhnə uzun çəkdi. Yorucu idi o səhnə, məncə onu daha qısa eləmək olardı. Filmdə bir səhnədə Cabir İmanov otelin foyesində oturur və əgər yanılmıramsa, fonda, arxa kadrda pəncərədə işığın əksi görünür. Məndə belə bir fikir yandı ki, filmin çəkilişində istifadə olunan işıq orada əks olunurdu. Əgər bu belədirsə, mən bunu bilmək istərdim. Yox, əgər bu belə deyilsə, yenə də filmin yaradıcı heyətindən bununla bağlı fikirlərini almaq istərdim. Amma bu filmdə məncə kifayət qədər yaxşı tərəflər də var idi. Onları indi qeyd etmək istəyirəm. Məsəl üçün, filmdə Dənizin adaqlısı Emilin əlamətlərə inanmaq kimi bir xasiyyəti var və əlbəttə ki, bu xüsusiyyətin insanların həyatına nə cür mənfi təsir göstərdiyinə bir işarədir ki, filmdə də siz bunu izləsəz görərsiniz ki, bir qızın adaqlısı sırf əlamətlərə inandığına görə həmən iki gənc nə cür əziyyət çəkir. Arif Quliyevin dilindən deyilən bir kəlmələr xoşuma gəldi ki, insanı xoşbəxt edən üzü yox, məhəbbətdir. Bəxt Üzüyü filmindən müəyyən fraqmentlər göstərildi. Bu fraqmentlər bizə əməlli başlı nostalji hisslər yaşatdı, bunu da çox bəyəndim. Mənə görə filmdə ən gözəl mesajlardan biri imkanlı şəxslərin evladlarının papalarının puluna güvənərək işləmək istəməməsi və bu formada hər köyün bir həyat tərzi sürməsi ilə bağlı idi. Filmdə buna çox gözəl işarə edilib. Filmdə Eldar obrazı var idi və belə bir məlumat da verilirdi ki, Eldar babası şotuna fırlanır və
maşınla, sonda maşınla kimisə vurur. Filmdə verilən ən gözəl mesajlardan biri də ondan ibarət edir ki, insana əməyinə görə hörmət qoyurlar, papasına görə yox. Filmdə iki obraz ən çox xoşuma gəldi. Bunlar Cabir və Tahir İmanovun canlandırdığı obrazlar idi. Obrazların filmdəki adları da Xoşu və Fedot idi. Xoşunun obrazı daha çox 18 plus mövzularda mövzularla yadda qalırdı, amma buna baxmayaraq o obraz belə bir gözəl formada canlandırılmışdı ki, artıq Xoşunun simasını görən kimi filmin hər hansısa bir yerində tamaşaçının üzündə gülüş yaranırdı. Yəqin ki, bu filmə maksimum 6 ulduz verərəm, çünki düşünürəm ki, bu film Bəxt Düzüyü filmini təkrarlaya bilmədi. Mən əminəm ki, öz-özlüyümdəki təkrarlamaq niyyətləri də yox idi, amma keyfiyyət baxımından fərqli filmlər idi. Hətta filmdən sonra mən bir sorğu da keçirdim. Əksəriyyət cavab verdi ki, yəni sorğuda soruşdum ki, Bəxt Düzüyü yoxsa Bəxt Düzüyü 2 filmini seçəsi olsaydı, hansını seçərdi? Samı Bəxt Düzüyü filmini dedi. Amma ola bilsin, illər keçsin, Bəxt Düzüyü 2 filmi də, Bəxt Düzüyü filmi qədər sevilsin. Hər halda zaman bunu göstərəcək. İndi isə onun ünvanı qısa metrajlı filmi haqqında danışmaq istəyirəm. Qeyd edim ki, bu film titrarı ilə birlikdə 26 dəqiqə bir xronometraja, 26 dəqiqəlik xronometraja sahibdir. Bu filmdə 8-ci əsrdə yaşanmış və 94 yaşı olmasına baxmayaraq elm axtarışında olan Ünvan Bəsri adlı bir şəxs haqqında danışılır. Elm axtarışları Ünvan Bəsrini Mədinə şəhərinə gətirib çıxarır və həmən zamanənin alimlərindən olan Malik İbn Ənəsdən dərs almağa başlayır. Lakin bu dərslər ona kifayət etmir və belə olur ki, bazarda insanların danışığından o Peyğəmbərin nəvəsi İmam Sadiq əleyhissalamın Mədinədə olduğunu öyrənir və imamın görüşünə gedib ondan elm öyrənmək istədiyini imama bildirir. Lakin imam ona təqibdə olduğunu deyir və hər bir sualı ilə Malik İbn Ənəsə müraciət etməsini tövsiyə edir. İmam Zəfər Sadiq əleyhissalamın Ünvan Bəsriyə dediyi sözlər onu narahat edir və o narahat halda evinə qayıdır. Beləcə günlər ard-arda keçir və Ünvan dua eləməyə başlayır və Allahdan istəyir ki, imamın qəlbində ona qarşı bir məhəbbət yaransın. Bir müddət keçir və bir dəfə yuxuda Ünvan Bəsri bir uşağın onu imamın görüşünə çağırdığını görür və məlum olur ki, artıq imam Ünvan Bəsri ilə görüşmək istəyir. Nəticədə Ünvan Bəsri imamla görüşür və bu görüşdə İmam Cəfər Sadiq əleyhissalam Ünvan Bəsriyə 9 nəsihətdən ibarət hədisi danışır və həqiqi elmin nə olduğunu ona açıqlayır. Filmin sonunda biz görürük ki, Ünvan Bəsri uşaqlara bu nəsihətləri, hədisləri danışır və gələcək nəsillərə bu hədisləri çatdırmağı tövsiyə edir. Baxmayaraq ki, bu film bədii dini film kimi qeyd olunmuşdu, amma məncə daha çox sənədli filmə oxşuyurdu. Filmin texniki cəhəti barədə nəsə bir söz deyə bilmərəm, amma ilkin baxışdan elə də super professional işlənmiş bir işə oxşamırdı. Çünki internetdə izlədiyimiz bu mövzuda olan filmlərdən fərqlənirdi. Bu da yəqin ki, bütçəyə görə bu formadaydı. Bu filmdə işıqla bağlı bəzi görüntüləri bəyənmədim. Onu deyə bilərəm ki, bütün filmin mərzi məhz filmin sonunda deyilən 9 nəsihətdən ibarət idi. Düzdür, görüntülər maraqlı idi. Azərbaycanda bu formada qısa metrajlı olmasına baxmayaraq bu formatda filmi və yeni 21-ci əsrdə çəkilmiş filmlər arasında mən ilk dəfə idi görürdüm. Bu tərəf bu cəhətdən sevindirici idi belə bir filmi görmək. Əlbəttə mən istərdim ki, tam metrajlı bir film olsun, amma qısa metrajlı olmasına baxmayaraq məncə bu filmdən tamaşaçıların ala biləcəyi ən faydalı şey sonda deyilən 9 nəsihətdir. O da əsasən sosial həyat və insan səhhəti ilə bağlı nəsihətləridir. Film hazırda kinoteatrda yayımlanmır. Film bir neçə gün kinoteatrlarda yayımlandı. Bakı və Gəncə, Masallı, səhvələmirsə bu şəhərlərdə də yayımlandı. Bakıda Nizami kinoteatrında mən filmi izlədim. Ümumilikdə səhv etmirəmsə 4 və yaxud da 6 gün yayımda oldu. Yaxın zamanda filmin YouTube-da olması gözlənilmir.
Çünki məndə o məlumatı öyrə filmi festivallara göndərməyi planlayırlar. Amma əminəm ki, bir müddət sonra film YouTube-da olacaq və artıq geniş tamaşaçı kütləsi filmi izləyib, onlar da öz fikirlərini film barədə deyə bilərlər. Bu filmə neçə ulduz verərdim mən? Mənə ümumiyyətlə belə gəlir ki, bu formada nəsihətlərdən ibarət və bu formada çəkilmiş filmlər bizdə daha çox çəkilsə daha yaxşı olar. Yenə də deyirəm, texniki baxımdan filmi elə də bəyənmədim, amma daşıdığı faydalı məlumat baxımından mənə görə bu film yüksək qiymətləndirilməyə layiqdir. Sırf filmdə verən, filmin verdiyi faydalı nəsihətlər baxımından mən bu filmi 10 ulduzla qiymətləndirərdim. Amma ümumilikdə bir qısa metrajlı film olaraq götürsəm, bu filmə də 6 ulduzdan artıq yəni qiymət vermərəm. Yəni burada ikili bir qiymət var, sırf filmin daşıdığı mesajı görə ona 10 ulduz verərdim, amma bir film kimi çəkilmiş çəkilişinə görə 6 ulduzdan artıq ulduz mən bu filmə verməzdim. Növbəti film Türkiyə istisaldı, Arif və 216, Cem Yılmaz'ın Arif Işıq obrazında çıxış etdiyi film. Bu filmdə Qora və Aro filmlərinin ardı kimi təqdim olunub. Film kimlərə maraqlı olacaq? Məncə daha çox 70-ci illər, 80-90-cı illər, yəni ən son 90-cı illərdə dünyaya gəlmiş insanlara maraqlı olacaq. Nəyə görə? Çünki filmdə daha çox nostaljik notlar üzərində qurulub film. Gülməli yerlər də var, amma mənim fikrimi soruşsanız, Qora və Arok filminə nisbətən bu film daha az gülməli idi, bunu biləsiniz. Filmdə daha çox mesajlar var, Tarkan və 90-cı illərdə çox məşhur olmuş musiqicilərə. Yəqin treylərlərdə də bunu görmüşsünüz. Yəni filmdə məncə ən maraqlı hissələr deyilə olardı. Filmdən mənim fikrimə görə əsasən Cem Yılmaz bir mesaj vermək istəyir. Mən həm onun müsahibələrində də bunu görmüşəm, filmlə bağlı müsahibələrində. O deyir ki, yəni insanlar əslində dəyişir. Çünki bəzən biz oturub düşünürük ki və belə fikir yürüdürük ki, vaxt var idi, insanlar bir-birlə çox mehriban idi və yaxud da vaxt var idi, indiki kimi münasibətlər pis deyildi insanların arasında. Bu formada bir danışıqlara, diskussiyalara belə deyim, Cem Yılmaz cavab verir bu filmlə. Çünki keçmiş zamana gedir və oradakı abı-havanı göstərir. Bir növ konu müasir insanın orada keçmiş zamandakı abı-havanı lağa qoyması da var. Mən düşünürəm ki, Qora və Arok filmi qədər uğurlu alınmayıb Arif və 216 filmi. Məncə Cem Yılmaz daha keyfiyyətli bir ssenari ərsəyə gətirə bilərdi, amma hər halda film ümumiyyədə maraqlı olmalı. Mən bildiyimə görə filmin büdcəsi də az deyil. Yenə də bu filmin də texniki tərəfləri vardı, bir söz deyə bilmərəm, amma görüntü olaraq çox möhtəşəm görüntü idi. Bildiyim ki, filmin böyük bir büdcəsi olub. Filmdə reklamlar var, hətta bəzi reklamlar da belə deyək, illər əvvəl hətta Azərbaycanda da o reklamlar gedib, Türk məhsullarını, onları da filmdə görəcəksiniz. Bu normaldır məncə, çünki belə bir filmin çəkilməsi üçün kifayətlər sponsor lazım olub. Bu filmi 10 ulduzdan qiymətləndirsəm 6 ulduz, yəni artıq 3-cü filmdir ki, mən 6 ulduz verirəm ona, 6 ulduzla qiymətləndirəm, amma texniki baxımından məncə 10 ulduzluq bir filmdir, çox yüksək keyfiyyətdə çəkilmiş bir filmdir. Hər halda filmi izləyən varsa və yaxud da izlədikdən sonra, bu videodan sonra izləsəz, mənə maraqlı olar ki, siz nə düşünürsünüz bu film haqqında? Və nəhayət haqqında danışmaq istədiyim sonuncu film İkinci Güllə filmidir. Əgər yanılmıramsa, bu film yanvar ayının, 2017-ci ilin yanvar ayında təqdim olub, təqdimatı keçirilib. Bu da qısa metrajlı bir filmdir. Lakin nəyə görə mən bu film haqqında, baxmayaraq ki, bir il keçib bu filmin təqdimatından indi danışmaq istəyirəm. Çünki ilk əvvəl özüm bu yaxınlarda bu filmi izləmişəm və bu filmdə çox gözəl mesajlar var. Mən bunu çox bəyəndim bu filmi. Filmə
Filmi izləmək üçün keçidi də videonun altında qeyd edəcəm. Bu filmdə nə haqqında bəhs edilir? Azərbaycan kəndlərinin birində olan adət ənənədən söhbət gedir. İki güllə atışı ilə bağlı bir adət ənənədir. Bu filmdə çox gözəl mesajlar var. Bu mesajlar nədən ibarətdir? Qadına verilən dəyərlə bağlı mesajlar var bu filmdə. Bu filmdə bəzən lazımsız adət ənənələrimizdə bəzi lazımsız olan və insanların həyatını məhv edə biləcək nüanslar ki var, onlara işarə olunur. Daha sonra bu filmdə insanların yanlış düşüncələrinə və yanlış təfəkkür tərzlərinə işarə olunur. Məsələn, siz filmi izləyəndə görəcəksiniz ki, hətta bir yerdə filmin qəhrəmanlarından birinə bir fahişə qadın kömək eləyir, amma onu bir neçə dəqiqə əvvəl mədh eləyən, onu tərifləyən dostları ona kömək etməkdən ötürü hətta yerindən belə tərpənmirlər və əksinə onun həyat yoldaşı və özü haqqında pis-pis sözlər danışırlar. Əgər yüngül formada ifadə etsəm, belə demək olar. Filmdə ümumiyyətlə mesajlar çoxdur məncə. Gənclərin, gənc ailə quran insanların həyatlarına qarışması ilə bağlı, kənardan qarışma müdaxilə ilə bağlı, atanın qızına olan münasibəti ilə bağlı, saldırış, solduruş mövzuları. Yəni, bu qısa metrajlı filmdə məncə cəmiyyətdə olan və insanların həyatını məhv etməyə qadir olan bir neçə nüansa diqqət yetirilib. Film gözəl seçilib, həqiqətən mən bəyəndim. Filmin işıqlarını bəyəndim, ümumiyyətlə filmin rəngini çox bəyəndim. Filmin atmosferini çox bəyəndim. Sadə və tamaşaçıya aydın olan, yaxın olan mövzuda çəkilməsini mən bəyəndim. Bu film, ikinci pərdə filmini izləyənlər varsa, bir növ haradasa sizə o filmi də xatırladacaq, amma burada tamamilə ayrı bir yanaşmadır. Amma gəlir ki, bu filmin də yaranmasında Emil Quliyevin də rolu olub. Yanılmıramsa, icrası prodüser kimi, amma başqa bir formada ola bilər. Düz bu, ikinci pərdədən fərqli bir filmdir, amma kifayət qədər maraqlı bir filmdir. İnsanlara yaxın olan mövzulara toxunur. Bəlkə də hər gün qarşılaşa biləcəyimiz mövzular burada var. O baxımdan bu mənə görə çox dəyərli filmdir. Qısa metrajlı film olmasına baxmayaraq, mən bu filmi bütün tərəflərinə görə 10 ulduzla qiymətləndirərdim. Həm yəni görüntüyə görə, həm gözəl ssenariyə görə. Mən ümumilikdə bu filmi çox gözəl işləyiblər. Mən bəyəndim bu filmi. Keçidi də qoyacağım bu filmə. Əgər istəsəz, siz də keçid edib filmi izləyin və film haqqında da öz fikirlərinizi həm filmin müəlliflərinin kanalında yaza bilərsiniz, həm də bizim kanalda şərhlə bölməsində qeyd edə bilərsiniz. Bugünlük bu qədər dostlar. Hər videonu bəyəndinizsə, onu like edin. Kanalıma işlədiyim videolardan ilk növbədə siz xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olun və bildiriş düyməsinə də klik edin ki, video kanala yüklənən kimi sizə bildiriş gəlsin. Həmçinin bizi Instagram və Facebookda da izləyə bilərsiniz. Səhifələrimizə keçidi videonun altında yerləşdirəcəm. Bugün isə bu qədər. Qeyd edim ki, filmlər haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikrimdir. Özünüzə yaxşı baxın. Hələlik.